Ermənistan polisinin sabiq rəisi Valeri Asipyan müşavir vəzifəsindən azad edilib. Bu ayın əvvəlində Valeri Asipyanın istefa ərizəsi yazdığı məlumatı yayılsa da Ermənistan hökuməti bu xəbəri təkzib etmişdi. Ötən ay ölkə prezidenti Armen Sarkisyan Nikol Paşinyanın təklifi ilə Valeri Asipyanı və Milli Təhlükəsizlik Xidmətinin direktoru Artur Vanitesyanı vəzifədən azad etmişdi. Ermənistanın baş naziri Nikol Paşinyanın zirehli avtomobilinin qiyməti 290 min dollardan artıqdır. Bu barədə erməni şünas dalim İsmail Tanır verdi erməni mənbələrinə istinadən yazıb. Öz başında kasıblığın öhdəsindən gəldiyini düşünən baş nazir Nikol Paşinyan son zamanlar dövlətin hesabına özünün və ailə üzvlərinin lüks həyatına daha çox üstünlük verir deyə İsmail Tanır verdi bildirib. Onun sözlərinə əsasən Paşinyan bu yaxınlarda ABŞ-a səfəri zamanı super bahalı təyyarə kirayədəyib. İsmail Tanır verdi qeyd edib ki, həmin təyyarədən yalnız bir tərəfli uçuş üçün istifadə Ermənistanın dövlət büdcəsinə 330 min dollara başa gəlib. İndi məlumdur ki, Paşinyan üçün Serj Sarkisyandan miras qalmış zirehli Mercedes S600W221 markalı xidmət maşını artıq köhnəlmiş hesab olunur. Buna görə də o artıq yeni 2019-cu il istehsal olan Mercedes S600W222 modeli olan yeni avtomobil əldə edib. Bu maşının fərqi ondadır ki, bütövlükdə zirehlidir və bir sıra manevr üstünlükləri var və qiyməti 290 min dollardan da bahadır. Ermənistanda həlak olmuş hərbiçilərin anaları və yaxınları yenidən etiraz aksiyalarına başlayırlar. Əsgər İctimai Təşkilatının Koordinasiya Şurasının sədri Margarita Xaçataryan öz mübarizələrində qətiyyətli olduqlarını deyib. Baş nazir Nikol Paşinyan bir neçə gün əvvəl xarici səfərindən sonra ölən hərbiçilərin analarının qəbul edəcəyini vəd vermişdi. Lakin bu günə qədər görüş baş tutmayıb. Biz Paşinyanı xatırlatmaq istəyirik ki, baş nazir, əgər maddi vəsaitiniz varsa, lakin onu hara sərf edəcəyinizi bilmirsinizsə, bu analar ümidlə sizi gözləyir. Biz baş nazir ilə görüş gözləyirik, lakin yanvarın 5-dən bəri açıqlamamıza hər hansı bir cavab yoxdur. Əgər problemimiz müsbət həll olunmasa, ölüm şəhadətnamələrini hökumətə verib, övladlarımızın geri qaytarılmasını tələb edəcəyik. Əgər hökumət küçə mübarizəsinin iştirakçılarının məsələsini həll edə bilibsə, onda həlak olmuş əsgərlərin analarının problemini də həll etsin, deyə Xaçataryan əlavə edib. Xatırladaq ki, Əsgər İctimai Təşkilatının Koordinasiya Şurası həlak olmuş hərbi qulluqçuların ailələrinə və əlil olan hərbiçilərə hökumətin müəyyən etdiyi yeni standartlara uyğun olaraq 30 milyon dram məbləğində birdəfəlik yardım göstərməyi tələb edir. Qondarma Qarabağ rejiminin Təhlükəsizlik Şurasının keçmiş rəhbəri Vitali Balasanyan Azərbaycanlara qarşı milli zəmində cinayət törətməsini etiraf edib. Balasanyan bu etirafını Nevisama müsahibəsində deyib. O 22 fevral 1988-ci ildə iki Azərbaycanlı gəncin öldürülməsinin təşkilatçısı olduğunu bildirib. Mən təşkilatçı, atıcı, qatil cinayətkar olmuşam, etiraf edirəm. O zaman cinayət işi qaldırıldı və 1991-ci ilə qədər davam etdi. Bu məsələlərin sürəti hazırda Azərbaycan Baş Prokurorluğunda saxlanılır. Qeyd edək ki, 1988-ci il Miyatsumdan bir gün sonra 20 fevralda Xankəndi Mərkəzi Xəstəxanasında təcrübə keçən iki Azərbaycanlı tələbə qız ermənilər tərəfindən zorlandı. Bundan cəmi 2 gün sonra Azərbaycanlılar və ermənilər arasında birbaşa qarşı durma atışmaya çevrildi. Nəticədə iki Azərbaycanlı gənc həyatını itirdi. Hadisələrin dramatikləşməsi isə bu prosesdən sonra başladı. Ermənistanın sabiq prezidenti Robert Koçaryanın bugün keçiriləcək məhkəmə iclası əməliyyatından sonrakı reabilitasiya ilə əlaqədar olaraq noyabrın 5-nə təxirə salınıb. Məhkəmə prosesində hakim Anna Danibekyan Koçaryanın olmadığı üçün məhkəmə iclası davam etdirilə bilməz. Noyabrın 5-i saat 13:00-da təxirə salındığını deyib. Koçaryanın vəkilinin sözlərinə görə müvəkkilinin əməliyyatdan sonrakı reabilitasiya müalicəsi davam edir və İzmirlian Tibb Mərkəzinin direktoru professor Armen Çarçaryanın qiymətləndirməsinə görə yaxın 1-2 həftə ərzində reabilitasiya müalicəsi və effektivliyindən asılı olaraq Köçəryanın məhkəmə iclaslarında iştirak etməsi mümkün olacaq. ABŞ-ın Federal Təhqiqatlar Bürosu FBI əməkdaşları xeyli müddətdir ki, Ermənistanda fəal işləyirlər. Bu barədə Ermənistanın Jamanak qəzeti öz mənbələrinə istinadən yazıb. Məlumatlara əsasən FBI ABŞ-a daimi yaşayış üçün köçən və bahalı əmlaka sahib olan ABŞ-a investisiya qoyan Ermənistan vətəndaşlarının işlərini araşdırır. FBI əməkdaşları həmin şəxslərin maliyyə mənbələri ilə maraqlanır. Nəşrin mənbələri bildiriblər ki, yaxın zamanlarda bununla bağlı ifşalar olacaq. Ermənistanın baş naziri Nikol Paşinyan Qondarma Dağlıq Qarabağdakı seçkiyə qədər istefaya gedə bilər. Bunu Ermənistanın Səsi Radiosunun müsahibəsində Ermənistanın Milli Razılıq Partiyasının sədri Aram Artunyan deyib. Onun sözlərinə əsasən, Paşinyanın rəhbərlik etdiyi Ermənistan hökuməti qondarma rejimdəki seçkiyə müdaxilə etməkdə və burada öz adamını yerləşdirməkdə maraqlıdır. Bu plan gerçəkləşməyəcək. Paşinyan Qarabağdakı seçkidən öncə gedəcək. Ermənistanın siyasi qüvvələrinin zamanı qalmayıb. Ölkə artıq parçalanmağa doğru irəliləyir.
Xroniki böyük dövlət şovinizmi diaqnozundan əziyyət çəkən Ermənistan genetik səviyyədə qaddarlığı və nifrət ideologiyasını təbliğ edir. Ona görə də təəccüblü deyil ki, Ermənistanda nasizmin qəhrəmanlaşdırılmasını dəstəkləməkdə davam edir. Bu sözləri Rusiyalı ekspert Dmitri Verxoturov deyib. Onun sözlərinə əsasən, erməni nasiz Qarigen Nijdeyə Yerevanda heykəl qoyulması bunun bariz nümunəsidir. Qarigen Nijdenin qəhrəmanlaşdırılması Qarabağda erməni başkəsəninin birbaşa iştirak etdiyi etnik təmizləmələri dəstəkləməkdən başqa bir şey deyil. Ona görə də təəccüblü deyil ki, Yerevanda faşizm ideologiyasını dəstəkləyirlər. Qarigenə heykəl qoymaqla erməni istimaiyyəti onun milli mövcudluq ideologiyasının banisi kimi qələmə verməyə çalışır. Dmitri Verxoturov qeyd edib ki, Ermənistanın indiki acınacaqlı vəziyyəti ölkənin çıxılmaz siyasi kursunun nəticəsidir. Ekspert xatırladıb ki, BMT Baş Assambleyasının qətnaməsinə əsasən, BMT-yə üzv dövlətlər, hərbi cinayətlərdə iştirak etmiş, İkinci Dünya müharibəsində nasistlərlə əməkdaşlıq etmiş şəxslərə heykəllərin xatirə lövhələrinin qoyulmasının qarşısını almalıdır. Qondarma Dağlı Qarabağ rejimində 2020-ci ildə baş tutacaq prezident seçkisində Xarici İşlər Naziri Masis Malyan iştirak edəcəyini artıq təsdiqləyib. Hazırda Paşinyanın qondarma rejiminin keçmiş baş naziri Arayik Araturyana simpatiyası olmasına rəğmən İrəvan üçün indiki dönəmdə əsas favorit Masis Malyan sayılır. Masis Malyan Ermənistan hökumətinin bir qanadının favoritinə çevrilib. Belə ki, hakim komandanın bir çox deputatı və hətta vətəndaş sektorundan vəzifəyə gələnlər Malyanla birgə Soros fondundan pul alan təşkilatda olublar.